Çinarə müəllimə, bugün Azərbaycan dilindən uşaqlar say mövzusuna baxacaq. Uşaqlar, say əşyanın sırasını və miqdarını bildirən əsas nitq hissəsidir. Uşaqlar, say da sifət kimi ismə aid olur. Sayın uşaqlar, iki növ var. Miqdar sayları və sıra sayları. Miqdar sayı uşaqlar neçə, nə qədər suallarına cavab verir? Sıra sayları isə neçəndi sualına cavab verir. Uşaqlar, quruluşca 3 cür olur. Sadə, düzəltmə və mürəkkəb. Sadə 1, 10, az, çox. Yəni, heç bir şəkilçi qəbul etmir. Düzəltmə inci 4 variantlı şəkilçi ilə. Birinci, altıncı, onlarca və s. uşaqlar. Deməli, mürəkkəb isə 5, 6, 7, 8, 10, 12, az, çox, 30, 5 və s. kimi nümunə çəkə bilərik. Uşaqlar, sıra sayları bir cür olsa da, miqdar sayları 3 cür olur. Müəyyən miqdar, qeyri-müəyyən və kəsir sayları. Uşaqlar, deməli, müəyyən miqdar sayları necə olur? 5, 3, 6, 10, 7, 9 və s. qeyri-müəyyən uşaqlar. Adından da göründüyü kimi, neçə olduğu tam olaraq məlum deyil. Az, çox, xeyli, onlarca, yüzlərlə və s. Uşaqlar, kəsir sayları isə, məsələn, 5-də 3, 10-da 1, 7-də 8, 6-da 2 və s. Uşaqlar, deməli, keçirik nümerativ sözlər. Nümerativ sözlər nədir uşaqlar? Sayla deməli, isim arasına deməli, əlavə edilən sözlər. Deməli, dəst, baş, cüt, düşün, nəfər, dənə, dəstə. Məsələn, sizi ana dükana göndərir. Deyir ki, gələndə 5 dəstə göyərti al. 5 dəstə göyərti al. Deməli, sayla isim arasına yerləşdirilən nümerativ söz oldu. Sonra uşaqlar, dəst. Məsələn, atam özünə 2 dəst kostyum aldı. 2 dəst kostyum. Deməli, bu ardıcıllıqla gedir. Sonra uşaqlar, məsələn, cüt. Mən özümə bəyəndiyim 3 cüt ayaqqabını aldım. Sonra uşaqlar, nəfər. Biz ailədə 5 nəfərik. Və yaxud da bizim ailə üzvümüz 5 nəfərdən ibarətdir. Dənə uşaqlar, məsələn, mənə 2 dənə yumurta verə bilərsinizmi? Məsələn, mağazaya getmişsiniz, deyirsiniz, mənə 2 dənə yumurta verə bilərsinizmi? Və say uşaqlar, say mövzumuzdan bu qədər. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Hələlik uşaqlar!